Salam, Azərbaycan dilində xəbərlər proqramı Muamberin 15.00-a olan buraxılışı efirdədir. Studiyada Leyla Kibarovadır. Kənd təsərrüfatının təşviqi və ölkədəki mövcud resurs. Hökumət başçısının fermerlərlə görüşü Georgi Qaxariya işğal altındakı ərazilər yaxınlığında Nikozi kəndində idi. Görüşdə diqqət bir tək ölkənin təchizatı istiqamətindəki mövcud imkanlara deyil, həmçinin ixracın potensialına da yönəldildi. Parlamentdə böhran əleyhinə büdcənin müzakirəsi başlayıb. Düzəlişlər edilmiş versiya üzərində Müdafiə və Təhlükəsizlik Komitəsinin iclasında artıq müzakirə aparılıb. Düzəlişlər edilmiş variant əsasən gəlirlər 1 800 milyon azalır. Pandemiyanın nəticələri ilə mübarizə aparmaq üçün hökumət xarici və daxili borcu artırır. Ölkədəki mövcud epidemioloji vəziyyətə gəlincə isə COVID-19-a 4 yeni yoluxma halı qeyd alınıb. Daha 4 pasiyent sağalıb. Yoluxan şəxslərdən biri tibb işçisidir, biri Sabırtalo klasteri ilə əlaqəlidir və ikisi isə idxal olmuş hallardır. Tbilisinin büdcəsi, nəqliyyat siyasəti və müvəqqəti olaraq dayandırılmış layihələr. Bu istiqamətdə şəhər meri hökumət iclasına danışıb, Qaxa Kalacı rekreasiya zonalarının yaradılmasına da diqqət yönəldib. Ölkədə beynəlxalq turizmin açılması üçün işə salınacaq lazımi qaydalar nələr olacaq? Bu mövzu ilə bağlı Başnazir müxtəlif qurumların nümayəndələri ilə birlikdə müzakirə aparıb. Ölkələrlə danışıqlar aktiv şəkildə aparılır. Görüşdə bildirilib ki, Gürcüstan hökuməti hadisələrin inkişafını müşahidə edir və qərarı epidemioloji vəziyyəti nəzərə alaraqdan verəcək. Bu mərhələdə qlobal pandemiya fonunda isə iyun ayının 15-dən etibarən açılacaq olan daxili turizmə üstünlük verilir. İdman komplekslərinin nümayəndələri hansı rekomendasiyalara tabi olmalıdırlar? Xüsusi işgüzar platforma çərçivəsində bu sahənin xüsusiyyətlərinə uyğun rekomendasiyalar hazırlanıb. Görüş idman mərkəzlərinin nümayəndələri Biznes Ombudsman və Əmək Təftişinin rəhbəri arasında baş tutub. Görüşdə 20-yədək fitness salonun açıq və qapalı hovuzun nümayəndələri iştirak ediblər. Milli Hərəkatın hakim partiyaya yönəlik ittihamı, sabiq təhsil naziri Dimitri Şaşkin büdcənin azaldılması məsələsi barədə danışıb və qeyd edib ki, hökumət məktəb və uşaq bağçalarının inkişafında maraqlı deyil və təhsil sahəsinə aid vəsaiti qeyri-səmərəli xərcləyir. Şaşkin vahid milli imtihanlara da diqqət yönəldi və nazirliyə müraciət edərək bir məkanda şagirdlərinin sayını azaltmaq üçün 80 imtihan mərkəzinin açılmasına səsləyib. Lello hakim partiyanın böhran əleyhinə planını tənqid edir. Gigala Mikautadze pandemiya nəticəsində zərər görə vətəndaşlara ayrılan təzminat, artan xarici borc və 2020-ci ilin büdcəsi barədə danışıb, o maliyyə və iqtisadiyyat nazirlərini yalan danışmaqda ittiham edib. Batuminin balıq bazarında partlayış baş verib, ərazidəki qida obyekti zərər görüb. Hadisə səhər saat 6-da baş verib. İlki məlumata əsasən partlayışa səbəbi qazın sızması səbəb olub. Hüquq mühafizəçilər hadisə yerindədirlər və istintaq aparılır. Azərbaycanda COVID-19-dan dünyasında dəyişənlərin sayı 98-ədək artıb. Yoluxanların ümumi sayı artıq 8191-i təşkil edir. Onlar arasında 4606 nəfər sağalıb. Ermənistanda son 24 saatda koronavirusa 428 nəfərin yoluxması müəyyən olunub. Virusa ümumilikdə 14103 yoluxma hallar şikayətlənib, 227 nəfər dünyasını dəyişib. Rusiyada son 24 saatda koronavirusdan 122 nəfər dünyasını dəyişib və virusa 885 yeni yoluxma halı aşkarlanıb. Son 24 saatda Türkiyədə koronavirusdan dünyasını dəyişənlərin sayı 23 nəfər artıb. Türkiyədə yeni növ koronavirusdan dünyasını dəyişənlərin ümumi sayı 4692 nəfəri təşkil edir. Koronavirusa yoluxanların ümumi sayı isə 170132-ni təşkil edir. George Floyd'un öldürülməsi səbəbilə ABŞ və dünyanın müxtəlif ölkələrində başladılan etiraz aksiyaları davam edir. New York'da da kütləvi aksiyalar keçirilib. Etiraz aksiyasının iştirakçıları irqçı bərabərsizliyin aradan qaldırılmasını və polis islahatını tələb ediblər. O cümlədən New York Polis Departamentinin büdcəsinin azaldılması da var. Washington'da da etiraz aksiyası keçirilib. Rasizm və polis zorakılığına qarşı yüzlərlə insan Paris'ə Respublika meydanına toplaşıb. Etirazçılar dünyasını dəyişib
Kəşmir George Floyd'u 8 dəqiqəlik sükutla yad ediblər. Rasizmə qarşı Cenevrədə də aksiya keçirilib. Bu sizə 15.00 üçün çatdıracağım son xəbərdir. Sizinlə 18.00-a kimi sağollaşıram. Sağ olun, salamat qalın.